Son günlər Azərbaycanın bazarını bürüyən Monqolustandan gətirilən qoyun əti geniş müzakirələrə səbəb olub. Vətəndaşlar həmin ətin İslami qaydalara uyğun kəsilib, kəsilmədiyini və qiymətini müzakirə edirlər. Çünki həmin qoyun ətinin qiyməti yerli ətlərə nisbətən ucuzdur. Məsələn, yerli qoyunun ətinin qiyməti 20 manat civarında dəyişsə də, Monqol ətinin qiyməti isə 12 manatdır. Əlavə edək ki, Azərbaycana xaricdən gətirilən dondurulmuş qoyun ətinin 91%-i Monqolustanın payına düşür. Bəs Monqol ətinin qiyməti niyə ucuzdur? D.az bu məsələni araşdırıb. Monqol ətinin ucuzluğunun səbəbləri: çox böyük və nisbətən ucuz xammal, sürü sayı və otlaqlar. Monqolustan dünya miqyasında heyvandarlıq baxımından böyük sürülərə malikdir. Əhalinin əksər hissəsi heyvandarlıqla məşğuldur. Ölkənin 3 milyona yaxın əhalisi olsa da 30 milyondan çox qoyun var. Bu miqdar daxili tələbat üçün həddindən artıq çoxdur. Ona görə də bazarda qiymətlərin aşağı enməsinə münbit şərait yaranır. Habelə heyvanlar əsasən açıq otlaqlarda təbii otlarla qidalanır. Bu, yem xərclərini azaldır. Köçəri ailə təsərrüfatları, əməyin və infrastrukturun aşağı xərci. Monqolustanda heyvandarlıq çox vaxt ailə köçəri modelində aparılır. Böyük fermaların və orada işləyənlərin xərcləri azdır. Bu, istehsal xərclərini aşağı salır. Nəticədə ətin maye dəyəri aşağı olur və bazara da ucuz qiymətə çıxarılır. Emalın məhdudluğu və bahalı infrastrukturun olmaması. Bir çox emal və soyutma infrastrukturu zəifdir. Soyuq anbarlar, yüksək səviyyəli kəsim və paketləmə imkanları məhduddur. Bu, istehsalçıların dəyəri artıracaq əlavə emal və marka yaratma imkanını məhdudlaşdırır. Nəticədə bazarda sadə, xam ət daha ucuz qalır. İxrac yönümləri və qiymət savaşları. Canlı heyvanın Çinə satılması. Monqolustan ətraf ölkələrə, xüsusən Çin, canlı heyvan və xam mal şəklində satışlar edir. Çin bazarı çox böyük olduğundan tədarükçülər kütləvi satış üçün daha aşağı bir qiymətə razılaşa bilirlər, bununla da daxili təminat üçün qiymətlər də aşağı qalır. Nəqliyyat marşrutları və həcm miqyası. Çin, Qazaxıstan, Xəzər kimi xətlər vasitəsilə daşınma sürətlənib, həmçinin həcmlər artdıqca bir yükə düşən nəqliyyat xərci azalır. Bu, Monqolustandan Azərbaycana rəqabətli logistika xərci təmin etməyə kömək edir. Gömrük rüsumları və tənzimləmələr. Azərbaycan 2018-dən etibarən gömrük tarif strukturunu sadələşdirib 0%, 5%, 15% kimi addımlar. Bir sıra kənd təsərrüfatı məhsullarında xüsusi qaydalar ola bilər. Əgər gətirilən HŞS kod üçün uyğun rüsum aşağıdırsa, bu idxalı daha da aşağı salır.